İslam dini mənbələrində mənəvi 3 aydan ilki Həqqı, yəni Rəcəb ayı barədə özünə məxsus fəzilət və bərəkət. Eləcə də bir çox dua və əməllər qeyd olunub. Rəcəb, Şaban və Ramazan ayları möminin mənəvi səfərinin baş tutduğu 3 aydır. Bu il yanvarın 23-ü Rəcəb ayının 1-inə təsadüf edir. Bu 3 ay mömin üçün böyük əhəmiyyət kəsb edir. Əxlaq qaləmləri ehtiva etdiyi fəzilətlərə görə bu ay mənəvi islahat ayı adlandırılır. Allahın elçisi Məhəmməd peyğəmbər buyurub: "Əgər bir kəs bütün yerin qızılı qədər infaq etsə, onun Rəcəb ayının bir gününün orucundan üstün olmayacaq." Rəcəb ayının fəzilətini anlamaq üçün İmam Musa Kazimin bu hədisini dinləyib anlamaq kifayət edər. Rəcəb behişdə bir çay adıdır ki, süddən daha ağ, ah, baldan daha şirindir. Bu səbəbdən hər kəs ki, Rəcəb ayında bir gün oruç tutar, Allah təala o çaydan ona içirdər. Rəcəb ayında sədaqə verməyin böyük fəziləti barədə Həzrət Əlidən nəql edilən hədisdə buyurulur: "Hər kəs Allahə xatir Rəcəb ayında sədaqə versə, Allah təala onu eləyəcək kiram edər və elə əzizliyər ki, nə göz görüb, nə qulaq eşidib və nə də bir insanın ağlına gəlib. Bu ayda İslam tarixində bir sıra mühüm hadisələr baş verib. Rəccab ayının 1-i İmam Məhəmməd Baqirin mübarək məvludu günüdür. Ayın 3-ü 10-cu İmam İmam Hadi Əliyyən Nəqinin şəhid olan günüdür. Rəccab ayının 10-u İmam Məhəmməd Təqinin mübarək məvludu günüdür. Reçəbin 13-ü Hicrətdən 23 il öncə Məkkə şəhərində Kəbə evində möminlərin əmiri Həzrət Əli dünyaya gəlib. Ayın 15-i Hicri 62-ci ildə Kərbəla həqiqətlərini dünyaya çatdıran Həzrət Zeynəbın vəfatı günüdür. Recab ayının 25-i Hicri 183-üncü ildə müsəlmanların 7-ci imamı Həzrət Musa Kazımın şəhid edildiyi gündür. İmamın mübarək məqbrəəsi İraqın Kazimeyn şəhərindədir. İmamın məqbrərəsini ziyarət edə bilməyənlər onun qızlarının ölkəmizdə Nardaran və Bibi Heybətdə yerləşən məqbərlərini ziyarət edə bilərlər. Reçəb ayının 27-si Hicrətdən 13 il öncə Hz. Məhəmməd ibn Abdullaha peyğəmbərliyin verilməsi məbəss günüdür. Bu gündə oruc tutmaq müstəhəb əməllərdəndir. Reçəbin 28-i -si, Hicrətin 60-cı ilində İmam Hüseyn Məddinədən Məkkəyə doğru hərəkətə başlayıb.